Ben diğer bir şey, kadın haklı olarak aile ocağının kuruluşçusu. Mesken aile ise cemiyetin çok mühim ayrılarından biri. Aile cemiyetin en vacib dayağıdır. Bu dayağın mühkəm olması, xalq ve dövlətin sağlam olması deməkdir. Hər bir xalqın milliliyini, mənəvi dəyərlərini yaşadan inşaat etdirən amil sağlam ailədir. Sağlam ailə, sağlam cəmiyyət deməkdir. Ailə milli mənəvi dəyərlərin təcəssümü daşıyıcısıdır. Kiçik bir dünyadır ailə. Əvvəl sən doğulduğun, sonra isə özün qurduğun. Hüquq sahəsi olaraq ailə hüququ ictimai münasibətlərin müəyyən növünü ailə münasibətləri, yəni nikah faktından meydana gələn və ailəyə mənsub olan münasibətləri tənzim edir. Ailə həyatı böyük xoşbəxtlik verə bilər. Əgər o, qarşılıqlı məhəbbətə əsaslanarsa, yaxşı ailə qurmaq üçün təkcə məhəbbət kifayət deyildir. Bundan ötürü dostluq da gərəkdir. Ailə kiçik dövlətdir. Ailə, eyni dam altında yaşayan, ortak bir iqtisadiyyatı paylaşan, qan və coşu bağları ilə bir-birinə bağlanmış ən kiçik cəmiyyət vahididir. Ailə evliliyin nəticəsidir. İlk öncə kişi və qadın tərəfindən qurulur, get-gedə uşaqlarla zənginləşir. Ailə ilk məktəbdir. Övlada şəxsiyyət olmalıdır. Və bu şəxsiyyətin formalaşmasında mühüm rol oynayır.